Qəbələdə 4 yaşlı uşağı elektrik cərəyanı vuraraq öldürüb. Biqaz reporta istinadən xəbər verir ki, hadisə rayonun Yemişanlı kəndində baş verib. Kənd sakinləri 2016-cı il təvəllüdlü Rəsul Elmdar oğlu Daşdiyev və onun qardaşını qonşularına məxsus həyətdə elektrik cərəyanı vurub. Nəticədə 4 yaşlı Rəsul Daşdiyev hadisə yerində ölüb. Qardaşı isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralı Qəbələ rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin.